Herkese selam dostlar, kanalıma hoş geldiniz. Bugün gönüllülük hayatımda aldığım hediyeler sizlerle paylaşacağım. Bir kısmı benimdi, bir kısmı ise kardeşimindi. Çünkü ikisimiz de gönüllü olmuşuz. Hem İslam oyunlarında hem de Formula 1'de. 3 yılda artık Formula 1 Azerbaycan'da geçilir. Sadece 2. ilde ben gönüllü olabilmişim. 1. yıl olduğunda ise ben 11. sınıfıydım. Qəbul imtihanlarına hazırlaşdığım üçün könüllülük həyatına çox nəzər vermirdim. Amma universitetə daxil olduğum il formulaya qoşuldum və çox razı qaldım. Və indi hədiyələr doldu qabağımda, həqiqətən çoxdur. Bəzilərini istifadə etmişəm, bəzilərini demək olar istifadə etmirəm. Amma həqiqətən super hədiyələrdir. İndi yanım doldu, bunları indi sizlərə bir-bir göstərəcəm hansı hədiyələrdir. Elə başlayaq bu yanımdakı hədiyədən. Biz Formula 1-də seremoni idik və seremoni və 3 gün orada Formula günü olurdu. 3 gün yarış günləri bizə ən yaxşı hədiyələri verdilər. O 3 gün yarış günlərində bizə ən gözəl hədiyələrdən biri əlbəttə ki, bu naşik oldu. Yanda da Formula emblemini görürsünüz bəlkə də. Bu naşik həqiqdən çox keyfiyyətlidir. Yəni, keçən il Formula olmasına baxmayaraq, indiyənə qədər məndədir. Yəni, bir sözlə super naşıqdır, yəni, ələbələ mal deyil. Sonra, belə bir sumka var, içinə al-hazırda hədiyələrindən doldurmuşam, ona görə çox böyük görünür. Belə bir sumkadır, amma çox qəşən sumkadır həqiqətən, həm də ki, çox təmiz maldır. Açaq bu sumkanın içərisində nə qədər hədiyələr var, indi sizə hamısını bir-bir göstərəcəm. Və göstərəcək sizi könüllülük həyatından danışmaq istəyirəm. O Fili-ni tanıyırsınız daha çox video olanla. O Fili-lə mən eyni məktəbdə oxumuşam, amma oxuduğuma baxmayaraq onunla heç əlaqəm olmuyor. Mən onunla ilk dəfə Formula 1-də tanışdım. Buradan Formula 1-də təşəkkür edirəm bizi birbirinizdən tanışdırdığına görə. O 3 möhtəşəm günün hədiyələrindən biri də ki, belə bir termuzdur. Amma bu termuzu çox istifadə edə bilmirəm, çünki burasından biraz, yəni ağız hissəsindən su bıraxdığına görə yəni bir yerə səyahat edəndə bunu aparmıram özümdən. Çünki Firi bir dəfə sop aldı və içində tökdü, bağladı qoydu sumkasına və getdik formada arşı gedib bütün su dağılır, baltalıları bütün yanmış olmuşdu. Sonra keçək belə bir şeyə, belə bir gözəl bloknot vermişlər bizə formadan. Çox qəşən bloknotdur, gördüyünüz kimi içi də, çox şıx bloknot dəyəqətən içi də göstərdiyim sizi. Sizə belə. Qardaşım da könüldə olduğuna görə, qardaşıma da mənə də veriblər bunlardan. Amma birini işlətmişəm, yəni birini hal-hazırda senarilər yazmaq üçün istifadə edirəm YouTube üçün. Biri isə qalıbamı işlətmirəm, keyfim gəldi işlətməyə. Möhtəşəm hədiyələrdən biri də belə bir, bunun adı neydi? Flash kart. Bu flash kart həqiqətən super flash kartdır və 8 GB-dır. Çox işimə yarayır, lazım olan videoları, məlumatları falan əlbəttə ki, flash kartın içərisində saxlayıram, belə bir kutunun içərisindədir. Bu da gözəl hədiyələrdən biriydi, formalarını verdiyi. Və bir daha qəşən hədiyələrdən danışıram və bir şey də deyim sizə, aralığınızdan bəlkə də formulaya könüllü olan var, deyəcək ki, bizə niyə bunlardan verməyirlər. Bir şey deyim, bu gördüyünüz bu, bir də bu. Yəni flash kart. Bildiyimə görə ancaq seremoni könüllərini verdilər. Çünki biz bir ay ərzində seremoniyə gedirdik 2-ci ili formulanın və məşqlər edirdik. Və başqa bir hədiyələrindən biri də belə bir kolonkadır. Gördüyünüz bu formulanın kolonkasıdır. Həqiqətən sesinə söz olmaz. Yəni o dərəcədə möhtəşəm kolonkalardan biridir. Bu da onun yanında şunur var. Bu kolonkanı verəndə yanında deməli powerbank da var idi. İkisindən birini seçirdik, ya powerbank, ya da ki bu, əlbəttə ki, idolüm bu olduğuna görə keçən ildə uşaqlara vermişdən seremoni bundan, ona görə istəyirdi, mən də bu kolonkanı götürdüm. Keçək sumkanın içərisində bizdən bir sumka çıxdı. Amma bu sumkanı da bizə formadan verdilər, yalnız seremoni olanları verdilər bunu deyəsən. Sumkanın içərisində deyəsən, çox bir şey yoxdur. Formula kepkası, ancaq formula günləri istifadə edirəm, ondan sonra istifadə etmədim bunu. Evdə hamısını saxlamışam, formula yadigarı olaraq. Keçən il qardaşıma verilmişdi bu hədiyə, çox möhtəşəm bir hədiyəni gördüyünüz kimi. Deməli, göstərim sizə formulanın buruçkası və formulanın kompası. Həqiqətən çox möhtəşəm bir kompası, bunu göstərim sizə.
çox qəşəngdir. Bunları da yəni istifadə etmirəm çünki dəyərli hədiyyədir. Saxlayıram mən bunları. Keçək bu sumkanın içərisində bir şey də deyim, formulanın bu sumkanı göstərdim sizə. Aha, bunu da yalnız sermon olanı verirlər, bildiyimə görə. Magnet vermişdilər 2 adet formulanın. Magnetdən deməli bir magneti itirdim üstündəki klonundan. İkinci magnetin magneti qalıb klonunu itirdim. Və gördüyünüz kimi hələ də qutusundadır. Yəni cavcağın içərisini də açmamışam. Belə bir ləzzi idi gördüyünüz kimi. Çünki evdə açılmışı var. Çünki qardaşım hər keçən ildə, həm bu ildən vardı bu. Ona görə açmağa qıymıram. Yəni qalsın burada. İstifadə etmirəm yəni bu anda. Keçən il deməli sermon olanlara belə bir köylük də verdilər. Hal-hazırda qırışlı ola bilər, çünki çoxum dediyim kimi istifadə etmirəm, evdə yadigar saxlayıram. Belə bir köylük idi. Keçən il sermonda olanlara verildilər. Keçən il hansı az verildim, ev idim. İndi olsaydım, es götürərdim. Gördüyünüz kimi, həqiqətən də hamısı da original maldı ya, yəni super mallardır. Yəni, naoş dükkündən tutmuş hər şeyinə qədər yəni. Sonra baxsaq burdan, keçən il qardaşıma, yəni birinci ildir, qardaşıma belə bir pəncək vermişdilər formuladan, belə bir pəncək gördüyünüz kimi. Burasında da formulanın amblemi var, içi də belə bir şeydir. Hətta mən bunu bir dəfə tərs çevirmişdim, yəni bu üzüyündən şərti şəkillər çəkdirmişdim, çox qəşəngdə alınmışdı. Yəni bu pəncəkdəki möhtəşəm pəncəklərdən biridir formulanın verdiyi. Bu ilə, mən olan il vermədilər bunu, ancaq desən birinci ildə isən veriblər onlara. Keçən il, yəni mənim olduğum ilk formulada belə bir pəncək verdilər, gördüyünüz bu qırmızı. Nazik olmasına baxmayaraq, yəni iyunda keçirildiyinə görə keçən il nazik pəncək idi, amma içəri bir gülə su bıraxmır, yəni yağışlı vaxtda giyin, içdən ıslanmışsan, ancaq üzrə də fidə sunacaq, amma həqiqətən möhtəşəm qutqalardan biridir bu. Papağa hətta qətlənib burada içinə girib cacağı ilə bağlana bilir. Bu kutkanı keçən ilə razmeriydim, el razmeri götürmüşdüm bunu. Hətta götürəndə aşağı hissəsindən mənə bağlanmırdı, indi isə içərisində üzrəm. Bunu da qoyaq bir kənara. Biraz testis danışıram. Formula indi də danışdığım, yəni hətta best friend olan Firi ilə tanışdırdı məni. İslam oyunlarda mənə əlbəttə ki, möhtəşəm günlər qatdı formula kimi. İslam oyunlarında hətta bizim uşaqların qrupu var idi, SPS team idi, biz Baku Akvatik Center'da idik. Orada könüllü vəzifəsində 10 gün işlədik. Həyatımda keçirdiyim ən möhtəşəm günlərdən biriydi mənim üçün bu könüllülük həyatı. Çox süper, yəni hər şey əla idi daha uzun dövrdə. Amma tez bitdi, ona görə çox belə sevk istəndirəm. Biz oraya gedəndə supervisorlar falan deyirdi bizə ki, bu vaxtlarını dəyərli bilin. Bitirdikdən sonra o vaxtda nəbəti dəyərini bildik, amma həmin o standa olduğunuz o SPS qrupu var WhatsApp-da, yəni indi də o qrup durur, indi də biz orada yazışırıq. Və çox gülünc vəziyyətdə olduğum paltarı paylaşacağım sizə. Bu paltarı təsəvvür mənim kimi bir kök insan giyinib. Bizim sərimin paltarımız idi bu. Amma qəşən paltarı. Bu bizim şalvarımız, gördüyünüz kimi. Çəkilim olsa əgər buralarda göstərəcəm falan sizə, əgər qalıbsa. Bu diz hissələri açıq idi, mən bunları sonra tikdirdim, formula bitdikdən sonra. Evdə mən bunu giyinmərəm, amma evdə saxlamışam, yenə deyirəm, formuladan yadigar qalsın. Bu da onun köynəyidir, amma köynəyə xoşuma gəlir. Köynəyini bəlkə deyirəm, giyinərəm, amma inanmıram. Köynəyini gördüyünüz kimi belə bir şeydir. Buralar növə verə. Yəni deyirəm, çəkilim çıxsa bir daha hətta qoyuram bura, izləyə bilərsiniz və İnstagram adresimi izləməyi unutmayın. Formuların başqa bir köynəyi də var idi, bizə uniform akkreditasiyadan vermişdilər. Bu arada akkreditasiyamı evdə axtarım, tapa bilmirəm nədənsə, amma evdə olduğunu bilirəm. Onu çünki göstərmək istəyirəm bu ilçidə, amma göstərə bilmədim. Çünki, bilmirəm artıq. Amma İslaminki burada qarşımda da, İslaminki test haqqımı. Nə deyirsin? Neysə, indi qırmızı köynək deyirdim var idi. Ax, burasında qırmızı formulan beləmi. Burada da qırmızı varətdəki gedirdi. Belə bir şeydi. Arxasında da variantor yazmışdı köynək. Burasında da qırmızı, belə roz qırmızı və açıq rənglərdə burasında naxışlar falan var idi. Çox qəşək idi o köynəkdə. Onları da isə istifadə etmişəm birini falan. İndi isə geçək İslam oyunlarına. Əlbəttə ki, İslam oyunlarında akkreditasiyam tapdım, amma formulanın ki də evdə deyə, amma bilmirəm var idi.
böyle bir şey. Nakıtılsın bu ne olsun ya. Yaşık sakal saklıyor. İslam oyunlarının 10 günün 4'ünü böyle bir şeyler verdiler bize. 4 gün hediyesi olarak. Unit, Respect, Excellence, bir de ki Peace. Böyle bir şey. Düzgün okudum okumadım bir deyim. Ben İngilizce seviyorum. Dedim. O yüzden hakikaten temiz atar buran. Ve biz İslam oyunlarında olan da bize günlük suallar verirdi. O sualları cevaplandırana hediyeler verirdi. Bir defa düzgün cevaplandırdım ve böyle bir istikam kazandım. 2017 yazılan istifade edirəm. Qardaşım bu yıl onu deməli ticketdədir deyəsən. Onlara da forma veriblər, amma onların bu yılki formu çox qəşəngdir. Ticketin forması belədir, o bilənkini bilmirəm. Belə bir göy rəngdir pəncəkdə onlarınki də. Çox möhtəşəm pəncəkdir. Yəni, özdəki XS veriblər ona və XS mənə olur. Əlbəttə ki, içərindəki pəncəyim L idi. Bu dəfəki qardaşım ki, XS-dir. Qardaşıma biraz kipi olur, dar olur. Amma mənə tam oturur XS. Bizə 2 dənə bu köynəkdən 3 günü üçün. 3 günü üçün 2 ədəd belə bir köynək. 2 dənə forma almış alvarından əyilətən malına, keyfiyyətinə söz ola bilməz. Möhtəşəm mallar idi əyilət. Gördüyünüz belə bir şey var. Belə. Yani çox rahat, çox səhirin saxlayan şalvarlar idi bunlar. 2 ədəd mənə, 2 ədəd qardaşımın, 2 ədəd mənə köynək, 2 ədəd qardaşımın köynək. Və qardaşım sermonda olduğuna görə ona 1 ədəd ax şalvar, 1 ədəd göy köynək açıq rəngdə, 1 ədəd də göy ax zolaqlı bir pəncək vermişlər, 1 ədəd də ağ ayaqqabı. Mənim ayaqqabım buradadır, bizdə də ayaqqabı verdilər. Amma onu istifadə edirəm sevəsələ. Formulanın İslamın ən çox sevdiyim hədiyəsi əlbəttə ki, bu oldu. Belə bir sumka, amma üstündə burada bak 2017 falan yazırdı, silinib, çünki kapanmadıydı üstündəki. Belə, mənə qəşəng sumkadır, yəni, məsələn üçün, rayona gedirsən və yəkə sumka ilə gəzə bilmirsən də, yəni, bunun içərisində atıb bilərsən monopodumu mənə, məsələn üçün, telefonumu, powerbankımı, nanoşnikimi falan, hər şey atıb, yəni, buradan asla o qədər şeyi cibə qoymaq olmur axı, ona görə də bu sumkanı sevirəm. Belə, indi bir hədiyə yaddan çıxıb burada götürmək, onu götürüb göstərəcəm sizə. Formulanın ən möhtəşəm hədiyəsindən biridir. Onu götürüb gəldim. Gəldim, belə bir saatdir, gördüyünüz. M2 olaraq gedir bu saatin adı. Bu saat AliExpress-də 28 dollardır deyəsən, dəyək bilmirəm. Möhtəşəm saatdir. IP60 neçəsədir, suya davamlıdır. Yəni, əlinizdə taxılı olan vəziyyətdə düşür deyir. Əlinizi yuya bilərsiniz falan, yəni suya davamlıdır. Ona görə də bu saat çox qəşəng saatdir. Sonra isə bizə İslam oyunlarından belə bir çanta verildi. Gördüyünüz kimi. Qəşəng çantada bir ipli çantalardandı. Bir iki dəfə istifadə etmişəm bu çantanda. Və belə bir papaq verildi bizə. Əlbəttə ki, İslam oyunları vaxtında papaq istifadə edildi. Bitdikdən sonra əlbəttə ki, bunu da yadigar saxlayacaq. Videomu buraya qədər izlədiyinizə görə hər birinizə çox təşəkkür edirəm dostlar. Aşağıdan kanalıma abunə olmağı, videomu like atmağı və yorum etməyi unutmayın dostlar. Sağ olun, gələn görüşlərə dək.